Diqqətlə qulaq asın, görürsüz. Və belə peçlərimiz var. Gördünüz. Və restoran avadanlıqları, qab-qaşıqlar, kafe işlədənlər. Diqqətlə qulaq asın, axıracan göstərəcəm. Bax görün nə mallar var. Nə istəsəniz kafe, restoran açıb işlədənlər, pivanoy açıb işlədənlər, hər şeyimiz var. Nerj stollarımızdan tutmuş nerj qazanlar, zadlar, hər bir şey, çaşqalar, vilkalar, çörək qabları nerjdən, ət çəkən maşınlarımız. Bax qab-qaşıqları göstərirəm. Kreslolar, stollar, stullar, qazanlar. Ürək istəyən müraciət eləsin, samovarlar, qab-qaşıqlarımız, restoran avadanlıqları nerjdən. Ay onu neçəyə versin, bunu neçəyə versin söhbət eləməyin. Gəlib real klient bura gələndə deyirik, bax praşki üçün olan pişirilən avadanlıqlar. Çəkil, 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 çəkil. Düşdüm video. Buna bax. Bax, döner aparatları gördünüz. Beləncik samovarlarımız. Döner aparatı orada da var. Yəni çox şey mallar var. Videoya diqqətlə qulaq asın. Kalbasa çörək zad doğrayan aparaturalarımız gördünüz. Hər şey, nə istəsəniz mallar cürbəcür, kafe, restoran üçün. Bax göstərirəm. Görün, bax qazanlar, nerj qazanlar cürbəcür razmerlərdə. Bax, bax, görün nələr var. Görün, bax, ürəyə istəyən müraciət etsin. Rayonlardan da gəlib ala bilərsiniz. Çömçələrdən, kəpkirlərdən tutmuş stəkan, nəlbəki, vilka, hər şey. Nerj stollarımız var. Səhifədə aşağıda videolar var. Girib baxa bilərsiniz. Belə ağzı qapaqlı bax qazanlar nerjdən. Görürsüz? Hər şey varımızdır. Hər bir şey. Kim nə istəsə avadanlıqlarımız var. Süzgəclər, zadlar, restoran, kafelər üçün. Çox şeylər. Xaladeniklərimiz var. Belə balaca xaladeniklər var. Otellər üçün, otaqlar üçün, kabinetlər üçün. Gördünüz. Bax, hər şey malımız var. Xahiş edirəm videomu paylaşıb bəyənin, bəyəni paylaşmağa dəyər. İnşallah ki, əməl salih insanlar, gözəl insanlar paylaşarlar. Çox mallar var. Səhifədə ən aşağıda videolar var. Bax, hər şey, tava, zat. Bu köhnə tavalar axtarır kafe, restoranların çoxsu qab-qaşıqlar ki, bu tavalara ət zad qızardanda kartof zad yapışmır. Bax, çayniklərimiz var. Hər bir malımız var. Ürəyi istəyən müraciət eləsin. Gəlib götürə bilərsiniz. Şişlər, kabab çəkmək üçün hər şey.